Mənim adım Rövşəndir, familiyam Dalaşovdur. 1976-cı ildə Bakı şəhərinin Əzbəyov rayonunda anadan olmuşam. Özüm internatda böyümüşəm. İndi də çöllərdə qalıram. Bəzi insanlar var ki, onların doğuşdan taleyi gətirmir. Elə Rövşən də Daşov kimi. Görünür, taleyi ondan küsüb. Ayda 55 manat aylıq müavinət alan Rövşən bir təhər dolanmağa çalışır. Amma o bu məbləğin azlığından şikayətlənir. Hətta deyir ki, 3 aydır o pulu da ala bilmirəm. Hicri hakimiyyəti mənə kömək eləmir. Getmişsən, müraciət edir. Bəli, getmişəm, eləmir. Getmişəm, hətta dəfələrlə pensiyamı da eləmişəm. Deyiblər ki, yalandan deyiblər ki, gəlmir. Amma mən o şey eləyəndən sonra öz hüquqlarımı bildiyim üçün gəlib təqdim eləyəndən sonra mənim pensiyamı yerinə qoydular. Niyə qoymurlar? Vermirdilər. Niyə vermirdilər? Səbəbi nədir? Mən 3 aya 165 manatı götürməliyəm. Özüm dəyməmişdim ki, heç olmasa onu götürüm ki, bir şey alım özümə. Paltardan, zaddan alım. Məsələn də yüngülvari. Amma getdim, kartı saldım, gördüm ki, bir ayın puludur. 55 manat 87 köbü. Bir belə ermənilərə qaz verilir. Hani biz? Mən çöllərdə yaşayıram, soyuqda yaşayıram. Orada da tapa bilmirəm ki, bir qızınım. Amma sağ olsunlar ki, heç olmasa bir azdan çox da yaxşı insanlar var ki, çaydan, çörəkdən verirlər. Onun ilə də mən yəni Allahın sayəsində ölmürəm. Acından ölmürəm, yaşayıram. Rövşənin əsas problemi isə evsizlikdir. Deyir, lazım olan hər yerə müraciət etmişəm. Amma mənə deyirlər ki, sağlam adamsan, sənə ev düşmür. İşte. Oksijenim də yoxdur. Qabaq getmişdim burada razinə, icra hakimiyyətinə. Deməli, 1998-ci ildə getdim ora, yanına mənə dedilər ki, sənə düşmür, sən sağlam adamsan. Dedim, nə olsun ki, mən sağlam adamam? İndi mən sağlam adamım deyəndə ki, mən çöldə qalmalıyam, acından ölməliyam. Pensiyanı ancaq elə şikəstə verirlər, əllə verirlər. Niyə sağlam adam da ola bilər? Niyə almalıdır ki? Mən dövlətdən xahiş edirəm ki, bu bəzi insanların cəzasını versin ki, mənim haqqıma girirlər, yetimin haqqına girirlər. Niyə görə? Mən 55 mal pensiya alıram. Niyə görə mən 55 mal pul almalıyam? Niyə? Niyə mən almalıyam 55 manat? O mənə qalan eləmir. Mən 15 ildir, uca 18-ci ildir mən uca çöllərdə qalıram. O bu mənə paltar verir, o bu mənə çörək verir, o bu mənə suyla, çayla təmin edir Allahın köməliyinə. O bu mənə pul verir ki, mən pulsuz qalmayım, çörəksiz qalmayım, az qalmayım və bir təhər bunu yola verirəm. Nə qədər bunu mən bir təhər belə yola verəcəm? Nə vaxtacaq? Mən də istəyirəm ki, mənim evim eşiyim olsun. Mən də istəyirəm ailə qurum. Mən ailə qurdum, çöldə bəyəm yaşayacam. Ailəmi harada yaşayacam mən? Ailə yoxdur. Yoxdur. Kanmamış vasitəsilə nə demək istəyirsiniz? Mən... Kimə çatsın? Səssiz kimə çatsın? Kim eşitsin səssizi? Əgər prezident məni görürsə, prezidentdən xahiş eləyirəm ki, cənab prezidentdən xahiş eləyirəm ki, heç olmasa, Allaha xatir mənə kömək eləsin. Allaha xatir mənə kömək eləsin. Əgər Allah sevgisi varsa, mənə kömək eləsin. Cənab prezident özü bilməlidir ki, mən internatda böyümüşəm. O internat uşaqları əl tutmalıdır. Amma onun verdiyi vəzifə işçiləri mənə bu işi görmürlər. Mənə yəni bir yaşayış yeri vermirlər. Düzdür, dövlət verir. Dövlət bunu deyir ki, insanlara hörmət eləyin. İnsanlara yaxşı davranın. Amma bunlar eləmirlər. Mənim də düşünün, evlatınızı da düşünün. Bundan vaxtacan gedəcək. Siz elə bilməyin, dünya əbədəlidir. Dünya əbədi deyil. Əbədə Allahdır. Qiyamətdə cavab verə bilməyəcəksən Allah qarşısında. Mənim hüquqlarımı tapdalamısan. Siz dövlətdən ev istəyirsiniz, iş istəyirsiniz. Bəli. Yox, iş yox. İşim mən özüm taparam orada bura. Mən heç olmasa bir balaca daxma da olsa daxmada qalım. Nə vaxtacan mən çöldə qalmalıyam? Hə? Hara gedirəm? Çox adam mənə öz yanından rədd eləyir. Məsəl üçün deyirəm, kömək edeyim sənə, biraz pul verərsən mənə, hamısı rədd eləyir yanından məni. İçki içən döyürəm, alkaş deyiləm, narkoman deyiləm. Niyə görə mən çöllərdə yatmalıyam? Niyə, nə səbəbi nə? Yox, ev üçün yox. Çünki dəfələrlə deyirlər ki, get, o çöldə ev yanırlar, get, əvvəl günə deyirlər, mənə kimdir ev verən? Kimdir mənə ev verəni? Ev istəyirsən, nə? Niyə istəmirəm ki?